Quliyev Nəcəfin artisanına istifadə elədiyi suyun əkin sahəsinə apardığı sudur. Baxın necə istifadə eləyir suyu. Su buradan boru patlayıb, su dağılır. Yarı yola, yarı əkin sahələrinə. Kanalımıza müraciət edən Samux rayon Qovlarsarı kənd sakini Elmir Məmmədov bildirir ki, həmkəndisi Nəcəf Quliyev adlı şəxs su artezan quyusundan əlavə xətt öz əkin sahəsinin suvarılması məqsədi ilə çəkib. Çəkdiyi xəttdə qəza baş verdiyindən su çöllük sahəyə axır. Şikayətçi deyir ki, bir söz dedikdə isə hədə qorxu gəldiklərini və bu məsələyə isə aidiyyatı qurumların səssiz qaldığını qeyd edir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Bu da Quliyev Nəcəfin artisanına istifadə elədiyi suyun əkin sahəsinə apardığı sudur. Baxın necə istifadə eləyir suyu. Su buradan boru patlayıb, su dağılır. Yarı yola, yarı əkin sahələrinə. Yəni belə su varır. İndi hal-hazırda mən buradan gedərək onun əkin sahəsinin, yəni mənim əkin sahəmdən aldığı suyu öz əkin sahəsinə apardığı suyun kanalını göstərəcəm sizə. Baxın, su dağılır. Su yola dağılır. Bugünkü gündə mən su tapıram. Suyu görün necə istifadə eləyir. Baxın. Qafarov məhərrəmlə əlbir olaraq, güc göstərərək, təzik göstərərək hara istəyirsən şikayət et deyərək zorla, güclə suyu əlimdən aldılar. Mən çox xahiş edirəm. Problem öz həllini tapsın. Dəfələrlə mənim yerimin üstündən suyu kəsərək öz əkin sahəsini aparıb. Deyən yoxdur ki, o suyu elə niyə axıdıb istifadə edirsən, israfçılıq edirsən. Baxın, əkin sahəsinin suvarıldığı yer. Baxın, mən su əçərkən suyu itkiyə verməyin deyərək, mən hər dəfə zor tədbiq, güc göstərirlər. Su Meliorasiya Nazirliyi, baxın, suyu görün necə istifadə edirlər burada. Samux rayonu Qovlarsarı kəndində. İstədikləri kimi suyu istifadə edirlər. Bir nəfər dinlənib demir ki, bu suyu niyə belə istifadə edirsiniz? Bu özbaşınalığa, bu haqsızlığa, bu hökmranlığa, bu ağalığa son qoysun Qovlarsarı kəndində. İcra nümayəndəsinə də demişəm bir xeyir olmuyor. Yuxarı strukturlara da, Gülağa müəllimə də, rayonumuzun su idarəsinin, şöbəsinin müdürü Gülağa müəllim, onun işçilərinə də bir xeyri yoxdur.